Maşın dəyəndə o şey ayılırsan ki, burada nəsə var, su başqa bir şey yoxdur. Fəvəz Qulyev tanıyırsınız? Kimdir ki o? İdmançı, futbolçu. Fəvəz Qulyev mənim Qulyev deyil, Məmmədov var, mənim riyaziyyat müəllimi idi. Abi, yox, məsli. Kətdə. Salam, hörmətli izləyicilər. Ekranlara yaxın əyləşin, çünki biz bu dəfə də heç kimin tanımadığı bir saxta deputatı ifşa edəcəyik. Söhbət 10 ildir saxta yollarla Milli Məclisdə oturan və bu parlament seçkilərində namizəd olan Fərəc Quliyevdən gedir. Təsəvvür eləyin, bu insan 10 ildir Milli Məclisdə oturub və 10 il ərzində yeni günəşli Qaraçıq sakinləri üçün heç bir iş görməyib. Yəni, vəziyyət o dərəcədə biabırçılıqdır ki, yeni günəşli Qaraçıq sakinləri belə bir adda deputatı tanımırlar. Deyəsən, sizin ərazidə də vəziyyət acınacaqlıdır. Bəli, bəli. Necə ki, Binəqədidə Kamaləddin Qafarovu heç kim tanımır. Qaraçıq yeni günəşlidə də Fərəc Quliyevi heç kim tanımır. Biz yəni sizdən heç də geri qalmırıq. Bəli. İndi isə Ülvi, mən təklif eləyirəm ki, biz yeni günəşli Qaraçıq ərazisində kiçik bir sorğu keçirdək. Baxaq görək, buranın sakinləri öz deputatını tanıyırlarmı, yoxsa yox? Baxaq görək, Fərəc Quliyev adlı deputatı tanıyırlar, yoxsa yox? Sorğudan dərhal sonra isə mən sizə bu insanın əsl sifətini göstərəcəm. Odur ki, bizdən ayrılmayın. Dayı, yeni günəşli Qaraçıqın deputatını tanıyırsınız? Yox, tanımıram. Niyə tanımırsınız? Gərək görüm, tanıyayım da. Və siz bilmirsiniz, 10 ildir bizi kim təmsil edir? Ay, maşallah, səni tanıyırıq əsas məsələ. Mən tanımıram. Səbəb? Səbəb yəqin ki, o gəlməyib, görsənməyib. Yəni, bir maraqlanmayıb, maraqlansı tanıyardır. Siz tanıyırsınız? Mən də tanımıram, qardaş. Sən tanıyırsan, bu, yeni günəşli, yox, mən yox. Yeni günəşli Qaraçıqın deputatını tanıyırsınız? Yox. Niyə tanımırsınız? Tanımıram. Görməmiş. Sən fanatlı, bireysən sən. Sual belə ki, yeni günəşli Qaraçıqın ərazisində seçilən deputat tanıyırsınız? Yox. Niyə tanımırsınız? Hardan tanıyamıyorum, mən bir dənə səni tanıyıram. Bildim, bəs 10 ildir, mən də buranın sakiniyəm, Qaraçıqın sakini. 10 ildir bizi bir nəfər adını çəkmirəm. Milli Məclisdə təmsil edir. Yox, tanımıram, heç kimi tanımıram. Xeyr. Niyə tanımırsınız? Hardan bilim, ay bala, mənə gəlib demiyiblər ki, siz, mən səni deputatınam, hardan bilim? Yeni günəşli, Qaraçıq ərazisindən seçilən deputatı tanıyırsınız? Allah haqqı bilmirəm. Yox. Sən özünə bilmirəm. Bildim. Yox, yox. Niyə tanımırsınız? Hardan tanıyım, gəlsin tanış olardır. Bəs 10 ildə eyni adam bizi təmsil edir. Kimdir ümumiyyətlə bizdə deputat? Fərəc Quliyev adlı birini tanıyırsınız? Eşitmişəm, amma görməmişəm. Yəni, gördüyünüz kimi Fərəc Quliyev adlı deputatı heç kim tanımır. Yəni, yeni günəşli Qaraçıq sakinləri heç kim. Çünki bu adam Milli Məclisdə oturub, nə ilə məşğuldur, biz hələ onu hələ bilmirik. Fərəc Güləv kimdir? Tanımıram. İdmançı, basketbolçu, futbolçu, nazir. Adı nə idi? Fərəc Güləv. Tanımıram. Tanımırsınız elə bir şey? Yox. Bir məşhur bir şəxsdir. Yox, tanımadım. Tanımadım, yaxşı. Burada yaşayırsınız? Bəli. Mən də Qaraçıqda yaşayıram. Qaraçıq yeni günəşli ərazisindən seçilən deputat tanıyırsınız? Yox. Niyə tanımırsınız? Deputat, o bizi tanımalı. Mən heç kimi seçməmişəm. Və necə biz seçməmişiksə, bu adam necə Milli Məclisdə oturur? Özləri seçirlər. Bəlli məsələ. Qaraçıqda olur. Fərəc Quliyev. Qaraçıqla əlaqəli adam, belə deyək. Tanımıram. Mən 30 ildir burada yaşayırım, qədər feynadır adam tanımıram. Yox, tanıyırsınız elə bir şey. Allahın doşu tanımıram. İdmançıdır, futbolçudur, rəssamdır, bəstəkar tanımırsınız. Və 10 ildir bilmirsiniz ki, yeni günəşli Qaraçıq ərazisinin deputat kimdir? Yox, yox. Niyə tanımırsınız? Burada yoxdur deputat. Deputat dəyişir baxın, gəlsin. Oturub söhbət edilir, o dəyişin özlər üçün. Kim yuxusu gəlir, yatır. Ama ben de komediye çevirdim. Burada ciddi söhbət var. Kimi? Ben görməmişəm. 10 ildir eyni adamdır. Ben onu tanımırsın. Yok yok, tanımdır. Fərəc Quliyev nəsə sizə xatırladır? Televizorda görmüşəm. Qaraçıqur, yeni günəşli ərazisində seçilən deputat tanıyırsınız? Hələ seçilməyib ki. Köhnəsini. Köhnəsini. Bilirəm, gülməli vəziyyətdəyi. Yox, yox. Özüm özümü güləm ki, tanımıram.
10 ildir bir şəxs, mən də buranın sakiniyəm, Milli Məclisdə bizi təmsil edir. Amma heç biri onu tanımır. Niyə? Səbəbin gəlir özündən soruşmaq lazımdır. Fərəz Quliyev olubdur. Fərəz Quliyev olubdur. Nə iş görür pasyorkiya? Heç bir şeydə görmürüz. Bəs onun üzünü Milli Məclisdə niyə oturur? Deyə bilməz. Yəqin ki, bu il yer olmazdır. Əziz dostlar, indi isə keçirik əsas məsələyə. Bir neçə gün əvvəl mənim telefonuma zəng gəlir və mənə zəng eləyən şəxs Fərəc Quliyev idi. Telefonda bildirdi ki, mehman, biz səninlə təcili görüşməliyik və bir neçə məsələləri müzakirə etməliyik. Mən də qorxmadım, çəkinmədim, öz səlahiyyətli nümayəndəmi Ülvini götürüb getdim görüşə. Amma görüş tək-bətək keçib, mən və Fərəz Quliyev olub. Təxminən bir saat çəkən görüşdə mən hiss elədim və gördüm ki, Fərəz Quliyev qorxu içindədir və Fərəz Quliyevi nəsə ciddi şəkildə narahat eləyir. Hörmətli Azərbaycan xalqı, baxın, görün, Milli Məclisdə bizləri kimlər təmsil eləyir və baxın, görün, bu insanlar vəzifə uğrunda hansı mundar, çirkin yollara əl atırlar. Siz indi öz qulaqlarınızla eşidəcəksiniz ki, bu Fərəz Quliyev mənə nələr təklif elədi, nələr vəd etdi ki, mən öz namizədliyimi geri çəkim. Amma, ay Fərəz Quliyev, mən səndən fərqli olaraq öz seçicilərimə, öz xalqıma hörmətlə yanaşıram və sənə bildirirəm ki, xalqın səsi alqı satqı üçün deyil. Xalqın səsi satılmır, xalqın səsi alınmır. Mənə sənin nə vəzifən lazımdır, nə pulun lazımdır, nə sən özün lazımsan. Amma bir şey unutma ki, bu seçkilərdir və burada mübarizə də olacaq. Sadəcə bu mübarizəni hər hansı bir qaydalar çərçivəsində aparmaq lazımdır. Bu mübarizəni vicdanla, şərəflə, ləyaqətlə aparmaq lazımdır. Amma sənin mavinin bu qaydaları pozub və mənə qarşı ən mundar, ən tərbiyəsiz üsullara əl atıb. Mən öz valideynlərimdən utanmıram. Mən öz əməllərimdən utanmıram. Mən öz fotomdan da utanmıram. Mən bir şeydən utanıram ki, Qaraçuxur yeni günəşli sakinləri sənin kimi üssüz adam Milli Məclisdə bizi təmsil edir. Azərbaycan xalqı sənin kimlərini tanımalıdır. Çünki sənin mavinin mənim ən doğmalarıma qarşı dil uzadıb və bu ona çox baha başa gələcək. Biraz məni yaxşı tanıyırsınız. Mən də sözümü üstündə duran ölçü-biçili bir davranışdır. Burada yaxşı gedəndə İkimizin elektoratımız oxşar elektoratdır. Bizim səsləri bölməyimiz yalnız yapa xidmət edəcək. Buraxılmış da arada da deyək, belə deyək. Sən də bələdiyyə seçkilərində iştirakçılardır. Orada hörmətdən var, risk qədər tanımlandırmış. Ya belə formada getməli, səslərimiz azalmalıdır, üçüncü tərəfə avantaj verir. Mən sənin mənim vəkilim ol, yanımda ol, arxamda ol ifadəsini şəkildə istəyirəm və nəticəni birgə qazanaq. Sabah üçün, deyək ki, mən seçildimsə, mənim dəstəyim arxamda olsun. Gənclər təşkilatı yaradarsansa dəstək verim, qeydiyə yaradarsansa dəstək verim, bir başqa formada olarsansa dəstək verim. Əgər mənim dediyim variantı qəbul edərsinizsə ki, mən seçkilərdə səni müdafiə edirəm, bir var geri çəkirsən, namizədini götürürsən. Bu biraz absurd olur, niyə geri götürdüm? Ehtiyatmı elədi, çəkildi. Burada artıq mənim komandam var. Müşahidəçi qrupamız hazır. Çünki biz hansı qərar verdiksə, mən mütləq öz dostlarımla, komandamla bunu müzakirə edib, sonra maddım atmalıyam. Öz başına atmaq biraz düzgün olmaz. Bu, ölməsiz olar dostlarıma qarşı. Birinci, kim desə ki, mən desə ki, mən bir şey qərar qədirəm. Mütləq partiyanın məsləhətləşəsəm, yalandım. Bu partiya rəhbərdə. İstənilən azıqlıq mülkündə partiya liderlə bağlı. Sən komanda kaptan sənsin. Gələrsən biləcəksən.
Və elə şeylər var ki, onları müzakirə edəməyəcəksən və eləməyə bilərsən. Qərarı özüm verəcəksən. Bunu saxlayıb bir həftə sonra bir qərar verəcəm deyəndə, mən indi dediyim variantı bunu elə bilməyəcəksən. Sən mənə dəstək verməni lazım. Amma düşünün, getdin 5 gün, 10 gün. Sən artıq getdin görüşə. Vəkil olurdu, nə bilim, təqvim payladın, ya nə bilim, kitabsan, nəsə kitabsan payladın. Biraz bu mərhələdə sonra gəlibsən, tutaq ki, onu anlaşdıq, razılaşdıq ki, mən bizim dünya görüşümüzdür olan dostum Fərəz Qulyevi müdafiə edirəm və biz gələcək etaplarda da bir yerdə çin-çinə getməkdə maraqlıyıq falan. O mərhələdə onu demək çox çətin olar və bəlkə də mümkün olmayacaq hətta. Elə bir qərar olacaqsa, indən eləmək lazımdır. Mən tam çıxıbaqlığına deyirəm. Tam sən iki şey qoyabilirsən, alib olaraq da. Mən müalicəyə gəlmək, heç vəkil kimi eləmirsən tutaqçıda. Məni müdafiə edirsən, vəkil kimi olursan gedirsən. Bunu sənə rüşvət kimi qəbul edirəm. Tutaq ki, müalicə məsələləri falanla bir şey, çərçivə hazırlayırıq. Lan uşaqları tutaq ki, xərcləri çıxıbaq, bunu da qapadırıq. Mən açıq danışırım da sənlə tutaq ki. Sən bununla, bunu eləyirsən, şunlarla danışırsan, çıxıb gedirsən. Amma mənə sərf edirlər ki, qalasan və mənim vəkilim kimi də tutaq ki, mənə dəstək edirsən, sən sürü qüvvəsi var. Mən gözlədiyimdən daha açıq danışardı. Bəlkə kimsədən bunu, kimsəsindən danışmaz bunu. Amma girsən ora, mən danışım uşaqlarla, bir həftə sonra belə, sən uşaqları işlənəcəksən, bir həftə 10 gün. Sonra birdən başqa qərar vermək üçün də bu istimai rəyi dostlar arasında dəyişməyə çalışacaqsan, o da rahat bir şey olmaz. O da onlara münasibətdə qeyri səslənəcək. Bu dönəmdə güzəşdən olarsa və biz də müəyyən şeylər anlaşaraqsa, sən hazırlaşırsan bir dönəm, tutaq ki, gələcəkdə bir komanda olaraq da sənə keçmək üçün də çalışaq. Məsələn, bu bir variantımdır. Təşkilatı quraq, gənclərimizi burada mükəffilətdirək, bir dənə əvvəl-əvvə qeydi yaradaq və s. projələr həyata keçə bilərik. Bax yəni, mən indi bu dəqiqəsində bir cavab istəyirəm. Biz gedirik, fərz deyək, biz gedirik. Seçki nə olursa, burada yenə də ədalətli nə olacaqsa, o olsun. Mən yenə də bunu qərarı elə belə verməmişəm. Nəyəsə arxalanır, xalqın zəhincisi varsa biz gedirik. Mən düşünürəm ki, biz mübarizəmizi aparaq. Gəsək debat təşkil edək. Bizim auditoriyada var, sizin auditoriyada var. Əgər bu detallar, o detallar da prinsipi qəbul edəndə biz bir seçki mədəniyyətini bir nümunə kimi gətirə bilərik. Doğru eksperiment yerdə bax. Mən istənilən vaxt, istənilən yerdə, istənilən deputat çıxır, hər kəs. Hər üstəndən keçəndə namizəd deyilir, bizim bayram deməyəm, hər yerdə. O biraz da o dövləti mahiyyətli kölə salmaq. Çünki bəzi deputatlar qədər özləri yüngül saqlaqlar var ki, düşünürlər ki, hər kəs gedə bilər, o doğru deyil. Mən deyirəm ki, real olaraq da bu məsələdə, mən udacağıma inanmam. Demirəm sizə zəhvsizsə, hələ bir şeydə güc olanda, bir bloger kimsə məni heç belə yaxına baxmasın. Çox güclüsən də, yəni YouTube-da tanımlı adamsın. Mən istəyirəm ki, burada maarifləndirmə, eksperiment qoymaq əvəzinə sən də mənim kimi deyərəm. Qoymayasın bir şeyləri, bura o deyil. Pragmatik olaraq da, anlaşırsa bir şeyləri anlaşaq, mənim xeyrimə çəkin. Mən ki çəkin, yanında ol istəyirəm. İndiki mərhələdə mən konkret cavab odur ki, biz mübarizə aparaq. İndi kim mutsa... Qazancın nədir sənin, məqsədin nədir? Qazancımı mən oje seçki kampaniyasında qazanacaq. Nədir? O artıq o mənim hərəkət, o kampaniyanı aparmaq. Bax, mən sənə deyim, bax. Ola bilər kimsə səndən mənim qədər belə danışmayacaq. Sən potensialı olur, belə şeylərə ortaya qoyub, elədim bələdiyyədə. Bildim. Türmədə fədakarlıq, onu da bildim. Amma elə məqamlar olur ki, o tək buraxırlar sənə məsələlərdən. Bu məsələlərdən normal, pragmatik yanaşıb və normal şəkildə çıxmağı düşünürəm mən. Hesab edin, elə çıxmalısan. Bir düşünəcəksən bu gün. Hesab edəm dərzi olur. Yox, bu gün bir düşün, mənə bütün cavab verin. Duyğusal, nə bilim, mən fədakarlıq edirəm falan. Bunlar o qədər keçərli şeylər deyirlər. Mən sonucu görürəm qismən. Ona görə normal şəkildə düşünürsən ki, mənə də şəkildə deyirsən ki, hansı formu, hansı formu bilirdi ki, sən üzü al, normal şəkildə. Belə ki, mən bunu elədim, bu falan elədim və mən buna görə gedirəm. Mən də sənə mənim əlimə girən dəstək hər formada eləməyə gözünü alırsan, rahat danışırsan mənimlə olur. Bunu danışırsansa, söhbətimiz alınır. Danışmırsa, sən gedirsən, afərinə gedirsən, mən də seçki gedirəm. Mən seçkin oluramsa, normal seçki çıxıb gedirəm, sən də afərinə boş gedirsən. Biz bayaq dedim, o sənə rüşvət kimi qəbul eləmək.
Sənin bağcanın baxın, nə lazım olsa xərclər 10-15 min manat civarında, onu verməyə sonra şey, mən onu da hazıram. Hesab edirəm ki, elə duyğusal davranacaqsınız. Mən heçlər dəyişmədə gedirəmsən, amma sən mənə mühəmsizlik eləməli olacaqsan. Səslərindən xeyli götürəcəksən burada və rəqib mənə xeyli yaxınlaşacaq ya. Mən istəmirəm mənə yaxınlaşdır. Bu məsələdə nəzər al. Düşün bugün, götürbə elə. Bunu soruya saxlasan, uşaqlarla görüşün, mavi ilə görüşün, bunu nə olur? Gücün nəyə çatırsa bu millətə xidmətdə, onu eləyəcəksin. İnşallah ki, hər şey yaxşı olan sonra mən bəzi şeylərdə biraz da zorlansın, deyəcəm ki, memur bu şeyləri eləməyəcəksin, bax bunları eləyəcəksin. Bu, soran işidir. Mən sənə dedim, qəbul elədiyim qərardan asılı olmayaraq. Gələcəkdə yanındayım öz yerimdə. Mali dəstəyim verəcəm, rahat olmayacaq, bu da öz yerimdə. Bu qərarı verməyəcəksin sən, mənə imkanım da onda pisliyə eləmiş olacaqsan, səslənmək ki, siz etsən, düşün. Ona görə, bir bu gün düşün. Yaxşı. Və mən sənə yenə deyirəm, adələr şey üçün demirəm. Mənim də 57 yaşım vardı ki, işte mənim səhvçisi. Mən bu həyat, bilmirsən, gözlən yaş arasında da həyatında, hər şeyini gördüm mən əslində. İndiyə qədər mən heç bir namizədləm, heçəcə dönəmdir o dönəmdir. Heç bax, oturub danışmamış. Heç birini dərd eləmişəm. Yeki xanab şey yox, bu olan haqqıdır da, indi bu gedir buna. Amma bilirəm mən öz ucumu. O münasibətində yoxdur, ondan çağırın deyib, keçir. Belə, yersiz əzət çəkmək falan.